İyunun 15-i Qəbələ Dəmir Yolu Vağzalının qarşısında baş verən yol nəqliyyat hadisəsi nəticəsində xəsarət alan 5 nəfərdən biri ötən gün Qəbələdən Bakıya helikopterindən təxliyə olunub. Açıq kəllə beyin travması, beyin daxili qansızma, qapalı döş qəfəsi travması, çoxsaylı qabırğa sınığı diaqnozu qoyulmuş 1999-cu il təvəllüdlü qadının vəziyyəti kritik ağır olaraq qiymətləndirilib. Həmin şəxs xarici vətəndaş olub. Daha ixtisaslı tibbi yardım üçün Təbib və Fövqəladə Hallar Nazirliyinin birgə səyinə nəticəsində 2 həkim, 1 tibb bacısından ibarət həkim briqadasının yer aldığı Fövqəladə Hallar Nazirliyinə məxsus helikopterlə 2 təcili tibbi yardım və 1 yerli həkim briqadasının nəzarəti altında Bakı şəhərində yerləşən ixtisaslaşmış tibb müəssisəsinə uğurla təxliyə olunub, proses təxliyə qaydalarına tam uyğun şəkildə həyata keçirilib. Təxliyə zamanı Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzinin tibbi briqadası pasientin vəziyyətini nəzarətdə saxlayıb.